Heydər Əliyev Fondunun 10 illik fəaliyyətinə həsr olunan filmin nümayişindən sonra Ulu Öndərin anadan olmasının 91 illiyi və Heydər Əliyev Fondunun 10 illiyinə həsr olunmuş mərasim başladı. Prezident İlham Əliyev çox şaxəli fəaliyyəti ilə nəinki Respublikamızda, eləcə də beynəlxalq səviyyədə böyük nüfuz qazanan Heydər Əliyev Fondunun Mehriban Əliyevanın rəhbərliyi ilə ötən 10 ildə silsilə uğurlar əldə etdiyini vurguladı. Dövlət başçısı yeniləşən Azərbaycana yeni məktəb, Xocalıya ədalət, həmçinin səhiyyə, mədəniyyət və digər sahələri əhatə edən çox saylı layihələrin ötən illərdə müvəffəqiyyətlə həyata keçirdiyini bildirdi. Məhdud sayda əməkdaşlarının peşəkarlığı ilə seçilən fondun ötən illərdə Ulu Öndərin adını şərəflə təmsil etdiyini deyən Prezident İlham Əliyev Azərbaycan dövləti adından Əməli fəaliyyətinə görə fondun kollektivinə dərin minnətdarlığını çatdırdı. Bugün Heydər Əliyev Fondu Ulu Öndərin adını şərəflə daşıyır, Ulu Öndərin xatirəsinə layiq fəaliyyət göstərir. Heydər Əliyev tarixi şəxsiyyətdir, Azərbaycan dövlət müstəqilliyinin qurucusudur, bizim xilaskarımızdır. İki, bir-biri ilə tamamilə ziddiyyət təşkil edən dövlət quruluşunda Azərbaycana rəhbərlik etmişdir. 69-82-ci illəri və 93-2003-cü illəri Heydər Əliyev rəhbərliyi ilə Azərbaycan tarixində inkişaf illəri kimi qalacaqdır. Dövlət başçısı bir-birinə tamamilə zidd olan dövrlərdə ümumi lider Heydər Əliyevin Azərbaycanı yüksək zirvələrə qaldırdığını vurguladı. SSRİ dövründə cəmi 12 il ərzində Ulu Öndərin rəhbərliyi ilə keçmiş ittifaqda ən geridə qalan respublikalardan biri sayılan Azərbaycan özünü tam təmin edən iki donor respublikadan birinə çevrildi. Prezident İlham Əliyev müstəqilliyin ilk illərində çətin bir dövrdə xalqın tələbi ilə yenidən hakimiyyətə gələn ümumi lider Heydər Əliyevin Azərbaycanı böyük bəlalardan xilas etdiyini, ölkəmizin əsasını inkişaf yoluna qədəm qoyduğunu dedi. Dövlət başçısı ən ağır dövrlərdə Azərbaycanın Heydər Əliyevin şəxsi keyfiyyətləri, onun vətəninə və xalqına dərindən bağlılığı hesabına bütün çətinlikləri dəf edərək hərtərəfli inkişafa nail olduğunu xüsusi vurguladı. Prezident İlham Əliyev hazırda da Ulu Öndərin siyasi kursunun uğurla davam etdirildiyini, respublikamızda yeni 10 illik inkişaf dövrünün başlandığını bildirdi. Ötən illərdə Azərbaycanın beynəlxalq nüfuzunun durmadan möhkəmləndiyini qeyd edən dövlət başçısı 2023-cü ilə qədər nəzərdə tutulan bütün tədbirlərin də uğurla reallaşdırılacağına, Azərbaycanın indikindən də qat-qat güclü olacağına əminliyini ifadə etdi. Prezident İlham Əliyev müstəqil siyasət yürüdən Azərbaycanın bundan sonra da Ulu Öndərin strateji xəttinə sadiq qalacağını, ümumi liderin ideyalarına rəhbər tutan xalqımızın dövlətimizi daim irəli aparacağını vurguladı. Mərasimdə Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva çıxış etdi. Mehriban Əliyeva Heydər Əliyev Fondunun bütün əməkdaşları adından fondun fəaliyyətinə verdiyi yüksək qiymətə görə Azərbaycan prezidenti İlham Əliyevə təşəkkürünü bildirdi. Fond fəaliyyətinin ilk günündən Heydər Əliyevin adını daşımağa layiq olmağa çalışıb deyən Mehriban Əliyeva bildirdi ki, bu illər ərzində ən böyük uğur Azərbaycan xalqının etimadını qazanması olub. Fondun prezidenti rəhbərlik etdiyi təşkilatın Azərbaycanda çox əsrlik köklərə malik xeyriyyəçilik ənənəsini bərpa etməyə çalışdıqlarını vurguladı. Fondun çox şaxəli fəaliyyətindən, icra etdiyi layihə və proqramlardan danışan Mehriban Əliyeva onu da qeyd etdi ki, 10 il ərzində fond tərəfindən həyata keçirilən layihələr ölkəmizin həyatının bir çox sahələrini əhatə edib. Əldə edilən nəticələr isə çox genişdir. Reallaşdırılan proqramları sadalayan Mehriban Əliyeva bildirdi ki, bugün bütün bu layihələrin nəticələri göz qabağındadır və onlar Azərbaycanın inkişaf strategiyasının əsasını təşkil edir. Heydər Əliyev Fondunun prezidenti yeniləşən Azərbaycana yeni məktəb, talisimiyasız həyat naminə, Azərbaycanın zəngin irsinin qorunub saxlanılması, dini abidələrin bərpa olunması, dünyanın müxtəlif ölkələrində Azərbaycan günlərinin keçirilməsi, digər ölkələrin mədəniyyətlərinin qorunmasına dəstəklə bağlı icra edilən layihələri qeyd etdi. Fondun nüfuzlu beynəlxalq təşkilatlarla əməkdaşlıq qurduğunu bildirdi. Fondun müxtəlif ölkələrdəki nümayəndəliklərinin uğurlu fəaliyyətinə diqqət yetirdi. Vurğuladı ki, təşkilatın təşəbbüslərinə geniş şəkildə Azərbaycan gəncləri də qoşulur. Bundan başqa, fondun Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində həyata keçirdiyi fəaliyyəti də artıq nəticəsini verir. Bir sözlə, əziz qonaqlar, 10 il ərzində görülən işlərin sayı çoxdur, əldə edilən nəticələr də
çox gözəldir. Biz fondun əməkdaşlarını birləşdirən amillər çox sadədir. Bu vətənpərvərlik, mərhəmət, insansevərlik və doğma xalqımıza və ölkəmizə xidmət etməkdir. Bugün mən fürsətdən istifadə edərək bütün fondun əməkdaşlarına, bizim komandamıza bu 10 il ərzində göstərdikləri işgüzarlıq, peşəkarlıq, insansevərlik, vətənpərvərlik keyfiyyətlərinə görə öz dərin minnətdarlığımı bildirirəm. Bizimlə əməkdaşlıq quran, bizi dəstəkləyən, bizə kömək edən hər bir quruma, hər bir təşkilata, hər bir insana bugün mən öz dərin minnətdarlığımı bildirirəm. Qarşıda bizi yeni çağırışlar, yeni hədəflər, yeni qələbələr gözləyir və mən əminəm ki, birgə biz bütün çətinliklərin öhdəsindən gələrək yeni nailiyyətlərə imza atacağıq. Sonra 2009-cu ildə fond tərəfindən təsis edilən Qızıl Çınar mükafatının 2014-cü il üzrə qaliblərinin mükafatlandırılma mərasimi keçirildi. Ümumili lider Heydər Əliyevin doğum gününə və Heydər Əliyev fondunun 10 illiyinə həsr edilən mərasim bədii proqramla davam etdi.